Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ərzaq qıtlığının getdikcə qlobal çağırışa çevrildiyini nəzərə alaraq, ölkə prezidenti cənab İlham Əliyev ərzaq təhlükəsizliyi problemlərinin həllinə xüsusi prioritet sahə kimi yanaşır. Təsadüfi deyil ki, 12 aprel tarixində keçirilən ilin birinci rübünün yekunlarına həsr olunmuş müşavirədə dövlətimizin başçısı qlobal ərzaq qıtlığı məsələlərinə xüsusi diqqət ayırıb və bu xüsusda ölkəmizdə buğda istehsalının genişləndirilməsinin vacibliyini vurğulayıb. Biz ilk növbədə ərzaqlıq buğdanın istehsalını artırmalıyıq. Əlbəttə ki, ehtiyatları yığmalıyıq. Çünki bizdə ümumi taxıl istehsalı ölkə tələbatının 60%-ni təşkil edir. Ərzaqlıq buğda ilə isə biz özümüzü cəmi 25% təmin edirik. Ona görə məsələ qoyulub ki, ərzaqlıq buğda ilə biz özümüzü ən azı 70-75% təmin edək.